Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edə bilirsiniz. Kanala abunə olub videoları beğenmeyi unutmayın. Azərbaycanın xalq artisti Şahlar Quliyev 78 yaşında vəfat edib. Bu barədə onun yaxınları məlumat verib. Bildirilib ki, Şahlar Quliyev uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Şahlar Quliyev 25 sentyabr 1946-cı ildə Cəlilabad rayonunda anadan olub. İlk təhsilini elə orada alıb. 1964-1969-cu illərdə indiki Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində musiqili komediya aktyorluğu fakültəsində oxuyub. Daha sonra Şahlar Quliyev indiki Bakı Musiqi Akademiyasına daxil olub. 1973-cü ildə həmin təhsil müəssisəsini bitirdikdən sonra o, burada 2 il Şövkət Məmmədova adına opera studiyasında. 1975-ci ildən başlayaraq isə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında solist kimi çalışıb. O, Leyli və Məcnun da Nofəl, Şah İsmail da Aslan Şah, Aşıq Qərib da Şah Vələd, Sevil da Atakişi, Arşın Malalan da Süleyman, Koroğlu da Həsən Xan, Ayda da Amon Asro, Carmen da Eskamilio, Payatsı da Tonio, Bohema da Şonar rollarını canlandırıb. Bundan əlavə, o, 2000-ci ildə çəkilən Qız Qalası və 2007-ci ildə lentə alınan Bəylik Dərsi filmlərində rol alıb. 1991-ci ildə əməkdar artist, 2005-ci ildə isə xalq artisti fəxri adlarına layiq görülüb.